Nesimi rayon icra hakimiyetinin memal Alasker Rüstem of Ofugala Dahala Nazil Cemalettin Heydar Ovusaymır. Fitiktur Komitesi Ecemi Maul daki kanun sustikilinin karşısının yer alabilmedi. Ötenkin elektron medyada devlet şehir salma ve ar Fitiktur Komitesi yanında Bakı şehir yüzü ve memarlık ve şehir salma baş idaresi tarafından aparılan monitoringler neticesinde Bakı şehri Nesimi rayonu Hüseyin Bal Aliyev küçesinde. Memal Ecemi Emiyan'ın Ecemi Maul Ticaret Merkezi'nin binasında yerleşen obyekte razılaştırılmamış artırma işleri fakta aşker edilmesiyle bağlı malumat yayıldı. Devlet Şehir Salma ve Arfitektur Komitesi'nin medbuat firmetinin yaydığı malumatta bildirildi ki şehir memarlık ve şehir salma baş idaresinin emektaşları tarafından tikinti işlerinin dayandırılmasıyla alakadar müvafik tedbirlerin görülmesi için aidiyeti üzere icra hakimiyeti organlarına malumat verilip, Devlet Şehir Salma ve Arfitektur Komitesi tarafından tikinti işlerinin dayandırılmasıyla bağlı malumat verilmesine bakmayarak arazide artırılma işlerinin devam ettirilmesi haberi de yayıldı. Bu barada malumatı terkinler veripler, giydedik ki son vaxtlar Bakı şehrinde böyle kanunsuz tikillerin tikilleri artırmaların sayı çoğalıp. Buna xüsusən də paytaxtın mərkəzi hissələrində əhalinin daha çox istifadə etdiyi metro stansiyaların yaxınlığında səkilərdə belə tikillərə daha çox rast gəlin ki, bu da sakinlərin haqlı narazılığına səbəb olur. Görsənən odur ki, Dövlət Şəhər Salma və Arfitektura Komitəsi yanında Bakı Şəhər Memarlıq və Şəhər Salma Baş İdarəsi belə qanunsuz tikillərin aparılmasının qarşısını yala bilmir ya da almaqda maraqlı deyil. Qeyd edək ki, Bakı Şəhər Memarlıq və Şəhər Salma Baş İdarəsi Bakı Şəhərinin inzibati ərazisində tikinti obyektlərinin tikintisinə və istismarına icazələrin verilməsi. Tikintiyə icazı üçün müraciət edilməzdən əvvəl aparılacaq tikintinin icazı verilən parametrləri barədə müraciətlərin baxılması. Tikinti məqsədləri üçün torpaq sahəsi ayrılarkən həyata keçirilməsi nəzərdə tutulan tikinti niyyətinin müvafiq ərazinin şəhər salma sənədlərinə uyğunluğunun yoxlanılması, səyyar və əsaslı tikinti olmayan, obyektlərin hırda pərakəndə ticaret obyektlərinin və komplekslərinin uyğunluğuna dairələrin verilməsi. Şəhər salma kadastrının aparılması və habilə idarənin əsasnaməsinə əsasən nəzərdə tutulmuş digər sahələrdə fəaliyyət istiqamətləri olan icra hakimiyyəti orqanıdır. İdarənin reisi vəzifəsi 2024-cü ilin yanvarından Diyat Qasımova həvalə edilib. O, 2023-cü ildən baş idarə reisi vəzifəsini müvəqqəti icra edildi.